Gözəl məkanı çəkməsək düz olmaz ey. Şam qalası, Şirvan şəhəri. Allah and olsun, bir ləzzətli də yerdir maşallah. Halaldır vallah, halaldır qardaş. Bütün nə qədər elə bir o işləyən, gücləyən insanlar var Allah. Hamısının köməyi olsun Xudavəndi Kərim. Gözəlliklərə baxanda adam da oradan da ləzzət alırsın. Buna bax. Sola çıxıb qayıtdı içəri. Gözəllikdir elə bir. Hə, qoy elə sən də düş bizim efirimizə. Bayrağımız daim uca olsun. Gözəlliyə bax, hə, bu nədir? Bəh, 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 bəh. Hamıya Allahın salamı olsun bu gözəllikdə.